Mənim bucaq bir yolum qalıb. Ya intihar eləməliyəm, ya da ki, gedib erməni gülləsi ilə bölməliyəm, məhv olmalıyam. Mənim başqa yolum yoxdur. Şikayətçi bildirir ki, Laçın rayon icra hakimiyyətinin başçısı Agil Nəzərli məcburi köçkünlərə qarşı avtoritet davranışlar göstərir. O, kəndin ziyalılarını, gənclərini və yaşlılarını Dövlət Təhlükəsizlik Xidmətinin Laçın rayon şöbəsinə çağırdırıb, onlara qarşı baskı tətbiq edir. Ona qarşı çıxan şəxsləri isə ya həbs etdirir, ya da işdən azad etdirir. Şikayətçi əlavə edir ki, onun yoldaşını da ona görə bu yolla işdən çıxarıblar. Bu video müraciəti etməkdə məqsədim Agil Nəzərlinin qoçu idarə etməsinə, yəni avtoritet qayda qanunları ilə idarə etmələrinə son qoyulmasıdır. Yəni mənim ən başlıca tələbim bundan ibarətdir. Laçın Vağazın kəndinin, məktəb direktorun, ziyalıların, gənclərin, ağsaqqalların Dövlət Təhlükəsizlik Xidmətinə çağırtdıraraq orada baskılar, təzyiqlər elətdirir. Mən buradan şəxsən İlham Əliyevə müraciət edirəm. Dövlət Təhlükəsizlik Xidməti əslində qanunla dövlətin sütunudur. Dövlətin sütunun bu günlərim Aqil Nəzərli, yəni Dövlət Təhlükəsizlik Xidmətinin Laçın rayon şöbəsinə söhbət gedir. Aqil Nəzərli niyə bu qədər ucuzlaşdırır? Məktəb direktorunun Dövlət Təhlükəsizlik Xidməti ilə nə əlaqəsi və yaxud da mənim Dövlət Təhlükəsizlik Xidməti ilə nə əlaqəm? Dövlət Təhlükəsizlik Xidmətin Aqil Nəzəri bu qədər ucuzlaşdırır. Dövlət Təhlükəsizlik Xidməti əslində dövlətin sütunudur. Və Aqil Nəzərli ona qarşı haqlı olaraq narazılıq edən şəxsləri həbs etdirir, təzyiqlər eləyir və həmin şəxslərdən də biri mənəm. Mənim yoldaşımı Aqil Nəzərli sifarişi ilə işdən çıxardılar və Azərbaycan Respublikasının Əmək Məcəlləsinə görə, yəni qanunvericiliyinə görə himayəsində 3 yaşına dək uşağı olan qadını işdən çıxartmağı qanun yasaq eləyir. Yəni 79-cu maddədə də bu göstərilib Əmək Məcəlləsində. Bu günlərin bu adam qanunları saymır, qanunlara hörmət eləmir. Bunun da qanunlara hörmət eləməməsinin birbaşa, başında və arxasında Zakir Fərrəcov, Sumqayıtın icra başçısı durur. Bu adam deyir, mən o himayə eləyir. Mən heç kimisi eləyə bilməz. İndi mən nə edim yaxşı? Mənim bu cür bir yolum qalıb. Ya intihar eləməliyəm, ya da ki, gedib erməni gülləsi ilə bölməliyəm, məhv olmalıyam. Mənim başqa yolum yoxdur. Şikayətçi prezidentə müraciət edərək bildirir ki, Aqil Nəzərlinin vətəndaşlara qarşı bu cür özbaşına davranışlarına görə öz hüquqlarından istifadə edərək müxalifətin təşkil etdiyi bütün mitinqlərdə iştirak edəcək. Buradan şəxsən İlham Əliyevə bəyan edirəm Azərbaycan Respublikasının prezidentinə ki, bir vətəndaş olaraq, yəni mən konstitusion hüquqlarımdan yararlanaraq, istifadə edərək müxalifətin təşkil elədiyi bütün mitinqlərdə şəxsən iştirak edəcəm. Mitinqlərdə də şəxsən iştirak etməyimə səbəbkar Aqil Nəzərlinin qoçuluğudur. Yəni, oğru qanunları ilə, avtoritet qaydaları ilə rayonu idarə etməsidir. Aqil Nəzərlinin bu rayonda 4-5 dənə himayə elədiyi şəxslər var. Hansı ki, onların vasitəsi ilə baskılar eləyir insanlara, ona qarşı haqlı narazılıq eləyənlərə. Üzünə dirib tutdurur. Vətəndaş əlavə edir ki, bu müraciəti də nəticə verməzsə, sərhədli keçəcək. O hesab edir ki, erməni gülləsinə tuş gəlmək Aqil Nəzərinin represiyalarına dözməkdən daha şərəflidir. Mən onu da qeyd edeyim ki, mənim əgər mitingə çıxmağım Aqil Nəzərlinin öz başınalıqlarına haqlı narazılıqlarım nəticəsini verməzsə, mən buradan şəhid analarla, şəhid bacılarla, şəhid qardaşlarla və mənim üçün əlini, ayağını, sağlamlığını itirmiş Qarabağ qazilərlə, vətən üçün həqiqi canın qoyan, vətən üçün canım verən insanlardan mən dönə-dönə üzr istəyirəm. Məni bağışlayın, siz mənim üçün
əziyyət çəkdiniz, sağlamlığınızı itirdiniz, canınızı itirdiniz. Bu günlərim Aqil Nəzərli məni həyatımdan bezdirib. Mən bu müraciətimə baxılmazsa, mən şəxsən bizim işğalda olan Dağlıq Qarabağ, Dağlıq Qarabağa gedəcəm. Mənim də orada məqsədim gedib ermənidən imdad diləmək deyil. Mən ermənidən heç bir imdad istəyə bilmərəm. Ermənidən imdad istəyəndə şərəfsiz olar. Mənim məqsədim, mən keçəcəm, erməni gülləsinə tuş gələcəm və mənim üçün erməni gülləsi ilə ölmək Aqil Nəzərlinin və Aqil Nəzərliyə himayədarlıq eləyən Zakir Fərrəcovun repressiyalar altında yaşamaqdan daha şərəflidir.